Sənaye Məhəlləsində artıq bundan sonra stili izolyasiya lövhələri də istehsal ediləcək. Hazırda olduğumuz müəssisənin frezlənmə mərhələsi ki, məhz son mərhələdən keçdikdən sonra bu cür qablaşdırılaraq lövhələr hazır vəziyyətə gətirilir. İnnovativ texnologiya əsasında müəssisədə istilik izolyasiya lövhələrinin istehsalı həyata keçirilir. İstehsal prosesində xammal kimi ümumi təyinatlı polistiroldan istifadə edilir. 100% Rusiya kapitalı olan müəssisənin investisiya dəyəri 18,4 milyon manat təşkil edir. Müəssisə ildə 300 kubmetr polimer istilik izolyasiyası istehsal etmək gücünə malikdir. Biz Azərbaycanda bir neçə ildir fəaliyyət göstəririk və məhsullarımız Rusiyadan idxal edilir. Həmçinin xaricə də məhsul ixrac etməyi düşünürük. Məhsulumuzun əsas üstünlüyü yüngül olmasıdır. Gələcəkdə müəssisəmizin fəaliyyətini genişləndirməyi planlaşdırırıq. İllik istehsal gücü 100 min kubmetr olan müəssisədə istehsal olunan məhsulların 40%-nin isə xarici bazara satılması planlaşdırılır. Bu izolyasiya materialı unikallığı ilə seçilir, belə ki, ekoloji baxımdan təmiz və xüsusi olaraq da işğaldan azad olunmuş ərazilərdə inşaat quraşdırma işlərində çox aktiv istifadə olunacaq. Ümumilikdə 100 min kubmetr illik istehsal gücünə malik olan bu müəssisə Azərbaycanın eyni zamanda da ixrac üçün nəzərdə tutulub. Sənaye məhəlləsinin 6,7 hektar ərazisində inşa edilən müəssisə dövlət vəsaiti hesabına hazır infrastrukturla təmin olunub. Ümumiyyətlə, 200 nəfərin daimi işlə təmin edildiyi Hacıqabul Sənaye məhəlləsində ümumi investisiya həcmi 163 milyon manatdan çox olan 14 sahibkarlıq subyekti rezident kimi qeydiyyatdan keçib. Mövcud layihələr üzrə əlavə olaraq Sənaye məhəlləsinə 120 milyon manata yaxın investisiyanın yatırılması, 1500-dən artıq iş yerinin yaradılması nəzərdə tutulur. 2023-cü ilin 9 ayında sənaye məhəlləsində 51 milyon manata yaxın məhsul istehsal edilib ki, bu da əvvəlki ilin eyni dövrü ilə müqayisədə 97% artım deməkdir. İndiyə də sənaye məhəlləsinin rezidentləri tərəfindən 95 milyon manata yaxın məhsul istehsal olunub. Nuray Mustafa, Elvin Qəhrəmanov, Namiq Hüseynov, ASTV Xəbər.